Azərbaycan Tennis Akademiyasında yeni gözəlliklər görülübdür. 2 il bundan əvvəl akademiyanın açılışında olarkən bu yeni kortun tikintisi ilə bağlı mənə təqdimat edilmişdir. Çox şadam ki, 2 il keçəndən sonra ölkəmizdə ən böyük və müasir tennis kortu artıq istismara verilib və artıq bu akademiya demək olar ki, ən mötəbər yarışları qəbul etmək üçün hazırdır. Azərbaycanda bütün idman növləri inkişaf edir, ancaq tennis idman növünün xüsusiyyəti ondan ibarətdir ki, dünya miqyasında çox böyük marağa layiq olan bir idman növüdür. Və beynəlxalq yarışlar, müxtəlif ölkələrdə keçirilən yarışlar geniş auditoriyaya malikdir. Milyonlarla insan bu yarışlara baxır. Azərbaycanda Sovet dövründə müəyyən ənənələr olmuşdur. Ancaq deyə bilmərəm ki, o vaxt bizim idmançılarımız hansısa yüksək nəticəyə layiq olmuşlar. İndiki zəmanədə, indiki şəraitdə yaxşı idmançıları yetişdirmək üçün indi bütün şərait var. İstənilən idman növündə qələbə qazanmaq üçün, layiqli yer tutmaq üçün şərait olmalıdır. İndi ölkəmizin hər bir yerində yeni olimpiya kompleksləri tikilir və biz görürük ki, orada məşq edən uşaqlar, yeni yetmələr yüksək nəticəyə layiq olurlar. Mən əminəm ki, bir neçə ildən sonra bizim tennisçilərimiz dünyada öz sözünü deyəcəklər. Buna vaxt lazımdır, şərait indi var. Burada bir neçə kort tikilibdir, ən böyük kort, mərkəzi kort. Bu kortdur və bundan sonraki dövrdə təlim-məşq prosesi düzgün qurulmalıdır. Təlim-məşq prosesinin düzgün qurulmasından çox şey asılıdır. Və əlbəttə ki, Bakıda beynəlxalq yarışların keçirilməsi də çox vacibdir. Mənə verilən məlumata görə, yaxın zamanlarda Bakıda dünya səviyyəli beynəlxalq turnir keçiriləcəkdir. Bu da tennisin Azərbaycanda yayılmasına, populyarlaşmasına xidmət göstərəcək. Bizim gənclərimiz, yeni yetmələrimiz yaxşı öyrənəcəklər, görəcəklər, görkəmli tennisçilərlə ünsiyyətdə olacaqlar və bu idman növünün Azərbaycanda böyük və gözəl gələcəyi olacaq. Mən buna əminəm, şübhə etmirəm. Digər idman növlərində əldə edilmiş uğurlar belə deməyə əsas verir. Bu akademiyanın ikincisində iştirak etmiş insanlara da öz minnətdarlığımı bildirmək istəyirəm. Çox şadam ki, Azərbaycan inşaatçıları bu işləri görüblər. Onların böyük imkanları var, peşəkarlıq qabiliyyəti var. Azərbaycanda indi böyük tikinti obyektləri yaradılır və demək olar ki, orada işləyənlərin mütləq əksəriyyəti yerli işçilərdir, dizaynerlərdir, mühəndislərdir. Yəni, Azərbaycanda tikinti sektorunda artıq güclü bir potensial yaradılır. Böyük zövqlə tikilibdir bu akademiya və əminəm ki, həm Binəqədi rayonu sakinləri, həm də ümumiyyətcə Bakı sakinləri burada yaradılmış imkanlardan istifadə edəcək. Sizi bir daha təbrik edirəm və